5 nəfər ailə üzvünü qəsdən öldürməkdə şübhəli bilinən şəxs tutulub. Xəbər verildiyi kimi fevralın 13-də 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı ata, ana və az yaşlı qardaşını qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Xətai rayon prokurorluğunda cinayət işi üzrə aparılan istintaq tədbirləri ilə Əhməd Əhmədovun qeyd olunan cinayət əməlini törətməzdən əvvəl başqa bir ünvanda isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədov və onun az yaşlı kızını qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Hazırda ibtidai istintaq davam edir.